Ermənistanda etiraz aksiyaları davam edir. Yerli kütləvi informasiya vasitələrinin məlumatına görə Respublika meydanına toplaşan etirazçı kütlə hökumət binasını mühasirəyə alıb. Daşnak Üsyun Partiyasının Ali Şurasının sədri İşxan Saqatelyanın çağırışından sonra nümayişçilər binanı əhatəyə alıblar. Əraziyə xeyli sayda polis əməkdaşları cəlb olunub. Binanın ətrafında 6-7 müdafiə xətti qurulub. Saqatelyan təklif edib ki, meydana toplaşanların bir qismi binanın qarşısından çəkilməsin. O, bundan sonra gruplarla hökumət binasını bloklayacaqlarını bəyan edib. Çünki bu hökumətin fəaliyyəti dövlət əleyhinədir. Anti-erməni, anti-milli hökumətdir. Partiya fəalı həmçinin aksiya iştirakçılarını diqqətli olmağa, təxribatlara uymamağa, binaya girməməyə çağırıb. Ermənistanın baş naziri Nikol Paşinyan öz Facebook səhifəsində aksiyalara münasibət bildirib. O qeyd edib ki, Ermənistanda hazır ki, müxalifət xalqın haqları yox, öz keçmiş imtiyazlarını geri almaq uğrunda mübarizə aparır. Paşinyanın sözlərinə görə qondarma milli elita revanşa nail olmaq və 2018-ci ildə inqilab nəticəsində itirdiyi gəlir qaynaqlarını əldə etmək istəyir. Hökumət başçısının fikrincə söhbət yalnız siyasi partiyalardan yox, biznes və digər sahələrdə qanunsuz imtiyazlardan istifadə edənlərin hamısından gedir. Bəzi işə götürənlər vətəndaşlara mitingə getməsən işdən çıxarılacaqsan prinsipi ilə təzyiq edir. Onlar hakimiyyətin xarici problemlərin həllinə köklənməsindən istifadə edərək bu cür variantlara əl atırlar. Beləliklə, əsil qarşı durma iqtidar və müxalifət arasında deyil, imtiyazlarını itirmiş dırnaqarası elita ilə xalq arasında. Ancaq bu və ya digər şəkildə son söz xalqa məxsusdur. Onun son sözünə hakimiyyətə qayıtmağa iddia edən dırnaqarası elita əngəl ola bilməz. Millət vəkili politoloq Elşad Mirbəşir hesab edir ki, Ermənistanda siyasi gərginlik hələ uzun müddət davam edəcək. Birincisi, Paşinyan hakimiyyətdən rahatlıqla getməyəcək. Ona görə ki, onu dəstəkləyən kifayət qədər ciddi dairələr mövcuddurlar ki, onlar xüsusi siyasi texnologiyalar tətbiq etməklə Paşinyanı hakimiyyətdə saxlamağa çalışacaqlar. Digər tərəfdən Paşinyana qarşı çıxış edən müxalif dairə də kifayət qədər israrlıdır. Onlar da öz mövqələrindən geri çəkilmək niyyətində deyirlər. Bütün bunların fonunda qeyd etmək olar ki, Ermənistanda çox ciddi siyasi qarşıdurmaların baş verəcəyi gözləniləndir. Hətta erməni ekspertlərin özləri də hesab edir ki, hazırki şərtlər daxilində Ermənistanda siyasi vəziyyəti sabitləşdirmək imkanları sıfıra bərabərdir. Yeganə yol kimi ordunun proseslərə müdaxilə etməsi göstərilir ki, bu da bütövlükdə gərginliyi daha da artırmış olacaqdır. Ermənistanda eyni zamanda ümummilli tətilində keçirilməsi planlaşdırılır. Bu isə onsuz da ağır olan iqtisadi durumu daha da ağırlaşdıracaq. Millət vəkili Ermənistanda vəziyyətdən çıxış yolunu, nisbətən sabitliyin yaranmasını yalnız Paşinyanın istefasında görür. Bunun isə hər hansı bir əlaməti hələlik görünmür.